Azərbaycan Televiziyası Teleradio Akademiyasının müəllimi Hüseyin Hüseynov bizim qonağımızdır. Hoş gəlmisiniz. Hüseyin müəllim, hoş gəlmisiniz. Sabahınız xeyir olsun. Biz həmkarıq. Bəli, həm həmkarıq, həm də eyni zamanda siz akademiyada müəllim kimi fəaliyyət göstərirsiniz. Xeyli sayda istedadlı tələbələr var ki, onlarda o istedadı aşkar etmişsiniz, dəstəksiniz, bu işin, bu peşənin sirlərini öyrədirsiniz. Belə də olmalıdır. Nə gözəl. Amma bu gün sen tək gəlməyib, öz tələbələriylə burada iştirak edirsiniz. Mən istərdim ki, tələbələrimizi təqdim eləyək, digər qonaqlarımızı, yəni biz təqdim ondan sonra tam təfsilatıyla söhbətimizə başlayarak. İlk olarak xanımı istəyirəm söyleyeyim. Sevgi xanım Əlizadə, hoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Daha sonra Şəhriyar Dövlətov, Orxan İmamlı və Fərhad Fərhadlı. Hamınız hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Onu da söyləyək ki, bu tələbələr Teleradio Akademiyasında təhsil alırlar. Necədir, razısınız mı bu tələbələrdən? Təbii ki, razıyam. Nəyə görə? Çünki mən istedad və sənətinə sevgi olan bir insanda o qığılcımı hissedən kimi mən artıq razı çok olacağım, doğru. Çox xoşbəxt oluram. Gəlin elə Şuşa ili çərçivəsində layihənin də adından başlayaq. Əlbəttə, gəlin elə Şuşadan başlayaq. Şuşa, biz... mən səni sevirəm. Layihənin adı özü haqqında əslində hər şey deyir, amma sizdən eşitmək. Biz bu layihə çərçivəsində Azərbaycan televiziyasının istehsalı olan filmin çəkilişlərinə başlamışıq artıq. Dünən biz Şuşadan gəlmişik, əziz həmkarlarım. O qarlı Şuşadan sizə böyük salamlar var və çox elə bu masanın arxasında cıdır düzündən yığdığımız o müqəddəs torpağımızı sizə hediye getirmiş. Ne güzel, ne güzel. Ve istedim ki, bizim her birimizin döş nişanı var. Bəli, diqqətimizi cəlb etdi. Azərbaycan bayrağı fonunda. Sanki layihəmizin bir simvoluna çevrilib. Şuşa, mən səni sevirəm. Bəli, çok yani, bu torpağı da sizə. Teşekkür ederim. Bundan değerli hediye olabilmezdi. Bəli. Vətən torpağı hal-hazırda ovcumuzun içindədir. Çok değerlidir bizim için. Teşekkür ederim. Çok sağ olun. Sağ olun, çok sağ olun. Okey, qaldı şu, mən səni sevirəm Rəşad bəy. Bizdə bu Teleradio Akademiyamızda yeni açılan bir fakültə var. Montaj var idi, kompüter qrafik dizayn peşəsi üzrə yox idi. Məncə çox zərurət yaranır. Təbii ki, televiziyaya tam bağlı olan bir sənət olduğu üçün bu mütləq şəkildə labit idi bu sənətin açılması. Və qrafik uşaqları biz dəvət elədik, təbii ki, seçim turunda hər biri ilə fərdi olaraq görüşdük və burada əyləşənlər artıq seçilmişlərdir və istedadlarına güvəndiyimiz uşaqlardılar. Və qrafik dizaynı bildiyiniz kimi rəssamlıqla qaynaqlandığı üçün və rəssamlıqdan götürüldüyü üçün bu sənət, elə qərara gəldim ki, Şuşa ili olduğu üçün elə bir tapşırıq verək, 2 ay yarım ərzində artıq bu işi biz bitirmək üzrəyik. Elə Şuşaya aid öz, heç vaxt Şuşanı görməyən gənclər Şuşanı öz xəyallarında poster vasitəsilə təqdim etsinlər. Və daha sonra onun artıq montaj qrafik dizaynı vasitəsilə vizual görüntülərini təqdim edəsinlər tamaşaçılara. Siz onu tutursunuz və bütün mənim dünənki olan o Şuşadakı bütün görün, o Şuşaya getməyən, amma 30 ildir bu həsrətlə yaşayan bir vətəndaş olaraq, bir Qarabağlı olaraq həqiqətən də çox sevinirəm, çox xoşbəxtəm. Təşəkkür edirik çok bu hədiyə güzel, üçün. Çox gözəl. Səbinə, basan bu sözləri söyləyirsən. Çox değerli, çox qiymətlidir. Bu hissləri heç nə ilə əvəz etmək olmaz, inanın mənə. Tamaşaçılarımızı vizual da olsa o görüntülərə aparaq, oraları aparaq. O kadrları görürlər və görürsünüz, mənim tələbələrimdən 3 nəfəridir mənim yanımda Teleradio Akademiyasından. Həm operator, həm başrolunun ifaçısı Nihat, Əli Paşa və Seymur. Və kadrda görürsünüz və cıdır düzündəki bizim dünənki çəkilişlərimizdən idi. Siz bilirsiniz, ssenariyə uyğun bizə qar lazım idi. Görün, Tanrı necə qurub düzdü, qoşdu ki, dünən Şuşaya qar yağdı. Və biz sanki elə bir nağıllar aləminə düşdük, Rəşad, biz dünən Şuşaya düşəndə. Sanki Şuşa deyirdi, çək məni. Müəyyən texniki problemlər yarana bilər. Siz bilirsiniz ki, filmlərdə o eləyirlər, o qar görüntüləri. İmitasiyalı eləyirlər. Ancaq bu canlı, qarın, təbiətin bizə göstərdiyi bu xoşbəxtliyi. Təbiətin səxavətini də gördünüz. Siz görün, texniki tərəfdən bu çox çətindir bunu çəkmək. Çəmənlikdə, günlü havada Şuşanı çəkmək asan da olur. Ancaq qarlı vaxtda onu göstərmək, operator işi çox çətindir bunları eləmək. Mən hal-hazırda kadrları tamaşaçılarımız izləyir. Mən tələbələri, onların hisslərini eşitmək istəyərdim. Nəyə görə? Çünki həm Teleradio Akademiyasının tələbəsi olmaq və eyni zamanda Şuşa ilə bağlı bir filmi ərsəyə gətirmək və Şuşaya ilk dəfə getmək tələbələrin yaşı 21-30 arasıdır. Mən bir münasib edirəm ki, bu uşaqlar Şuşaya getməyiblər. Şuşaya gedən tələbələrimizə biz bugün, mən onları qınamadım, çünki yolumuz uzaq idi. Onlar çox uzaq bir məsafəni qət ediblər. Bu uşaqlar Şuşa mən səni sevirəm layihəsində həm əfsanəvi əsgər filmini təqdim edədilər, həm də ki Şuşa mən səni sevirəm. Ümumiyyətlə çox gözəl bir təşəbbüsdür Hüseyn. Mən istərdim elə bu barədə Şuşa mən səni sevirəm layihəsi çərçivəsində Azərbaycan əsgəri. Bax bu haqqında
haqqında uşaqlar özləri fikirləri söyləsinlər. Buyurun əzizlərim, kimdən başlayaq? Orxandan başlayaq. Buyur Orxan. Vaxtınız xeyir, hamınıza salamlayıram. Rəşad bəy, sizə salamlayıram. Təşəkkür edirəm. Biz elə oldu ki, yəni ani oldu yəni başlamağımız. Hı-hı. Bir ay, iki ay içərisində elə bir bu layihəni həyata keçirdik. Yəni heç birimiz Şuşanı görməmişdik. Heç birimizin yəni ora barədə məlumatımız yox idi, görüntü, yəni canlı görüntü barədə. Bəli. Yəni layihələrimizi hazırlayanda da hər kəs öz necə deyim, düşüncə tərzi ilə, öz üslubu ilə yanaşdı bu layihəyə. Yəni belə təqdim etdiyi layihələrimizi işlərimizi təqdim etdiyi bir yaradıcı insan kimi özünüz nə dərəcədə razı qaldı? Çünki hər zaman mən yaradıcı insanlardan eşidirəm ki, bu fikri söylədim, çəklişdə bu fikirlər bir balaca bizi dal saldı, montajda falan necə, amma nəticə olaraq siz necə görürsünüz nəticəni? Bizim layihə rəhbərimiz Hüseyn müəllim özü şəxsən olduğu üçün, yəni onun bizə bildirdiyi hər bir fikir çox önəmlidir. Yəni onun bəyənməyi belə yəni bizim üçün böyük bir şeydir. Deməli senzuradan keçdi. Rəşad bəy, burada zövq məsələsi də var. Aha. Bu qrafik dizaynə lazım olan əsas elementlərdir. Məncə televiziyacıya lazım olan keyfiyyətlərdən biri zövqdür. Və bu posterlərin bir kadrda Şuşanı necə təsvir etməyisə, onu vizual effekt vasitəsilə təqdim etməyi 30-40 saniyə ərzində çox çətindir və burada musiqinin də rolu önəmlidir. Bir sizki o çarxlarda təqdim olunan musiqi və burada Şuşa ilə bağlıdırsa, deməli bizim klassik bəstəkarlarımızın miks olunmuş modern üslubda musiqiləri də oraya əlavə olunmalıdır və mükəmməl şəkildə. Gözəl bir vəhdət olacaq. Mükəmməl şəkildə öhdəsindən gəldilər. Və eyni zamanda mən diqqəti Əfsanəvi Əsgər filminə yönəltmək istəyirəm. Yəqin ki, 44 günlük vətən müharibəsində Azərbaycan əsgərinin göstərdiyi şücaət, Azərbaycan əsgərinin yazdığı tarix bu gəncləri də biganə qoya bilmədi bu məsələyə və elə beləcə Əfsanəvi Əsgər filmi ərsəyə gəldi. Hər Şəhriyar, istəyərdik sizdən eşidək, hansı obrazı yaratmışsınız? Bəli, Şəhriyar Dövlət operator qrupunda çalışır. İlk öncə çox sağ olun bizi dəvət etdiyiniz üçün. Təşəkkür edirəm hər birinizə. Dəyərli Hüseyn müəllimin tapşırığına əsasən Əfsanəvi Əsgər filmi, Şuşa Mən Səni Sevirəm layihə çərçivəsində Əfsanəvi Əsgər filmini çəkməyə qərara gəldim və 44 günlük müharibənin bir günü çəkdim və çəkiliş də elə bir gün ərzində səhər saat 10-dan axşam saat 10-a qədər davam etdi və çəkilişlərdə operator yol, tələbə yoldaşım Əlpaşa Əsgərov operator kimi mənə həm yardımcı oldu, həm də filmdə çəkildi və aparıcı, həm filmdə çəkilib, həm də operator. Bəli, operator kimi dəstək olub və aparıcı müxbir qrupundan Mədinə Həmidova bizdə tibb bacısı rolunda oynayıb. Yəni, mənim üçün böyük bir fəxirdir ki, ümumiyyətlə bu akademiyada təhsil alıram və dəyərli Hüseyn müəllimdən təhsil alıram. Yəni, həm də ən böyük arzum olub həmişə ki, film çəkim və şükür Allaha ki, bugünkü gün mən Hüseyn müəllimdən aldığım tövsiyələrə əsasən az da olsa onu ərsəyə gətirə bildim. Əslində, Şəhriyar, çox maraqlı bir işdir. Mən sizə bir söz deyim. Burada Azərbaycan əskəri bu filmdə yalnız bir əskərdən də, amma onun timsalında bütün Azərbaycan əskərinin şücaəti burada təbii ki, önə çəkilib. İndi insanlar fərqli olduğu kimi onların həyat hekayələri də fərqli və döyüş yolları da biri o birinə bənzəmir. Seçilir, düzdür. Əsas xətt qəhrəmanlıqdır, vətənpərvərlikdir. Ona görə siz çox sağ olun ki, nə qədər əskərlərimizin belə deyək, duyğularına, hisslərinə tərcüman olmuşsunuz. Təşəkkür eləyirik. Mən istərdim ki, birazdan... Danışmaq ki, bu barədə ətraflı daha sonra hətta o kadr arxası bəzi məqamlar var ki, o çəkiliş prosesində yaranıb. Bu tamaşaçılara hər zaman maraqlıdır. Onları da biz sizə göstərəcəyik. Orada da gözəl bir ordu gözləyir. Bəli, salamlayıram Tülü Raca Akademiyasının digər tələbələri də hal-hazırda. Bəli, həyəcanları var, amma canlı efirdən elə kənardan bizi izləyirlər. Uğurlar dostlar hər birinizə. Dəvət edirəm hamınızı Teymur Süleyman bəylinin ifasında gözəl qəhrəmanlıq məzmununda olan bir ifanı dinləyək. Necə adlanırdı? Qələbə bizimdir. Necə ki, qələbə bizim oldu. Və biz bu qələbəni digər istiqamətlərdə də, mədəniyyət, incəsənət və sahələrdə də görürük və görməkdəyik. Buyurun, sözü söz verəm musiqiyə. Buyurun. Thank you.
Teşekkür ederim. Çok sağ olun. Biraz evvel ben söyledim. Orada bir güzel ordumuz var. Böyük orduyla gelmişsiniz. Hal hazırda o şahları görürsünüz. Alkışlarınızı eşit edin şahlar. Akademiyası. Teleradio Akademiyasının talebeleri de her biri. Hali. İstedadlı gençler de yollarını məhz Azərbaycan televiziyasından salaraq peşəkarlardan bu sənətin sirlərini öyrənməyə çalışırlar. Və çox şanslıdırlar. Çok hoş Çünki gençler. Onların bəli her biri. Şanı hem görürük. Sözünüzü de kesirəm. Həm Susanı hiss edirik ve çok güzel bir il yaşayırıq. Ve arzımıza nihayet çatmışıq. Ve onlar aynı zamanda bilirsiniz niye şanslıdırlar. Çünkü onlar o televiziyanın sirlerini həm peşekarlardan öğrendiler. Nəzərə alsaq ki, Teleradio Akademiyasında bütün sahelerde məhz tədris edənlər her biri televizyonda öz sözünü deyən insanlardır. Tabii ki, peşekarlardır. Öz imzasını atan insanlardır. Ve onlar öz istedadlarını kəşf edərək, onlardan öğrenerek, İlk ərsəyə gətirilərə əsərləri məhz Şuşa ili ilə bağlıdır. Bəli. Nəzərə alsaq 2022-ci il Şuşa ilidir və onlar da öz tövbələrini verəcəklər. Təklif edirəm uşaqların özündən soruşaq, tələbələrin özündən soruşaq. Biraz əvvəl o alqışları eşitdik. Uşaqlar çox sağ olun alqışlarınıza görə. Mən bir balaca aydınlatma gətirim ki, bizim studiyamızın sağ cinahında digər bir dekordur. Təbii ki, studiyadır bilirsiniz, iş prosesi. Onlar orada əyləşiblər, bizi izləyirlər. Təşəkkür edirəm gəlişləri üçün, dəstəkləri üçün və sözü vermək istərdim bax bu yaradıcı gənclərə. Bəlkə xanımın fikirlərini eşidək. Çünki burada təhsil almaq hər bir televiziya adamından, her bir sənət adamından borcudur. Sevgi xanım, sizə eşidək. Mikrofonu, mikrofonunuz var. Buyurun. Aparıcı biraz qismində çıxış edə bilər akademiyə, ancaq o montajçıdır. Aa, nə gözəl. Montaj üzrə təhsil alır. Buyur, sevgi. Nə gözəl. Əvvəla, hər kəsi salamlayıram. Mən Hüseyin müəllimə dərin təşəkkürümü bildirmək istəyirəm ki, onun təşəbbüsü sayəsində mən və tələbə yoldaşlarım bu layihədə iştirak etdik. Bu layihə sizə bir bak gənc kimi, bak bu cür akademiyada çalışırsınız, televiziya akademiyasında çalışırsınız, müəllimləriniz var. Burada da təcrübə keçirsiniz, yəni artıq görürsünüz bu APAV-ı. Sizə nə verir, sizin kariyeranıza, sizin sənətinizə, hansı fikirləri daha çox önə çəkərdiniz bak bu sualın cavabında? Məncə Teleradio Akademiyasında təhsil almaq, Teleradio Akademiyasında təhsil almaq çox qürur verici hissdir həqiqətən. Yəni burada artıq kariyeramı qurulmuş hesab bilirəm, yəni qurmaq üzərəyəm. Hüseyin, təməldaşlarını artıq atmış olursan, qurmuş olursan və Hüseyin müəllim əslində Şuşa mən səni sevirəm layihəsini irəli sürəndə biz buna çox sevinmişdik. Sevincimizin həddi-hüdudu yox idi. Düzdür, biz Şuşada olmasaq da, Şuşanı canlı görməsək də artıq bizdə o vətən sevgisi... Məlumatımız var idi televiziya layihələrindən, valideynlərdən. Yəni biz bilirdik ki, Şuşa bizim tarixi torpaqlarımızdır. Biz haçansa ora qayıdacağıq. Yəni biz bunu bilirdik. Bəli. Belə deyim, artıq bizdəki o vətən sevgisi sayəsində biz bu layihənin yetənci məncə ötəsindən gəldik. Mən elə gəldim, mən elə hesab edirəm. Çox gözəl. Mən istərdim, Fərhad, sizə eşidək bu fikirlərinizi, düşüncələrinizi. İnşallah bundan sonraki gələcək planlarınızı. Açığı mən ixtisasca montaj sayəsindəyim. Hüseyin müəllimin təkidi ilə ilk dizayn işimi də ərsəyə gətirdim. Yəni, Şuşa layihəsindən bağlı olaraq.
Həmişə dizayn işindən qaçırdım, amma isə mən tək deyək ki, mən səni bu layihədə görmək istəyirəm, sən də öz yaracılığı ortaya ərsəyə gətirməlisən. Elə oldu, yəni dizayn işini verdim və uğurlu alındı. Hüseyin Məhəmmədə çox təşəkkürümü bildirirəm, çox sağ olsun, minnətdaram. Mən istəyirəm, bu döş nişanlarda taxmısınız, gəlmişsiniz. Bax, bu sizin barədə... öz ideyanız idi, səhv etmiriksə, elə deyilmi? Fatma xanımə dizaynıdır. Sırf Şuşa mən səni sevirəm layihəsinə həsr olunub, yəni bu heç bir yerdə satılmır. Rəşad bəy, bununla bir xatirəmiz var Şuşada. Biz Şuşaya gələndə bizim hər birimizdə o döş nişanı var idi. Dünən postu keçəndə orada Şuşaya keçməmişdən qabaq təbii ki kontroldan keçirsən, yoxlanışdan keçirsən və orada sürhmə əramlar dayanırlar və bizim hərbiçilərimiz dayanır. Və biz təbii ki yoxlanışdan keçəndən sonra biz hədiyə olaraq bir əskərimizə bunu təqdim elədik və keçdik və bizim maşımızı saxladılar və hərbiçilərimiz yaxınlaşdılar, dedilər ki, bu nə gözəldir, bundan yenə varsa, zəhmət olmasa, biz götürək, daxaq və təsəvvür edin, o qədər bir qürur verici bir an idi. Bizim Silirac Akademiyamızın tələbələrinin istehsal hazırladığı olmuş hər bir hərbiçimizin sinəsində oldu bu. Sanki bir brend olaraq, artıq layihənin brendi artıq Şuşada var, təqdimatı artıq Şuşada var. Azərbaycan bayrağı var, zəfər simvoluna çevrilən xarı bülbülümüz. Onu eləyib, öz ideyası nəticəsində. Möhtəşəmdir, həqiqətən də gənclərin ideyaları bizi təcrübləndirir. Gənclərə bu cür dəstəyin verilməsi təbii ki, mən burada rəhbərliyi qeyd etmək istəyirəm. Çox doğru, bəli. Böyük, böyük bizə dəstək olur. Mən özü bu musiqidən də istəyirəm, siz danışırsınız. Nə qədər gənc ifaçılar ekrana çıxırlar, yer alırlar. Elə muğam müsabiqəmiz artıq yenə də başlayır. Elə bizim proqramda, Səbinə özün görürsən, nə qədər gənc ifaçılar gəlirlər. Bu rəhbərliyimizin, belə deyək ki, çox gözəl bir motivasiya üçün rəhbərliyimizin, xüsusən Rövşən müəllimin, dəstəyini biz hər an hiss edirik. Yəni, dəstəkləyir bir layihə ilə, gənclərdən bağlı müəyyən bir ideyaları biz ona təqdim edəndə odur ki, buyurun, göstərin, nə eləmək istəyirsiniz. Və hər bir şərait var əslində onları ideyalaşdırmaq üçün. Atımlayın, öz ilk qığılcımlarınızı göstərin. Və bu bizim üçün çox böyük önəm kəsb edir. Böyük layihələrin carcısıdır desək yanımlara. Rövşən müəllimə böyük təşəkkürümü bildirirəm. Silirac Akademiyamızın rektor olan Telli xanıma təşəkkür edirəm. Biz bilən oyuncudur, bizimdən Skype bağlantısı elədik və çox həyəcanlı bir an idi. Hər biri bizi canlı-canlı oradan izlədilər. Mən bu dəstəyə görə hər birimizə təşəkkür edirəm. Öncə də uşaqlara və televiziyamlara. Məqsədimiz, amalımız birdir. Qarabağımızda, Qarabağımın tanıdılması, Şuşanın tanıdılmasıdır və yeri gəmişən ərsəyə gətirdiniz filmlərdə kadr arxası görüntülər var. Maralı görüntülər var. Bu hansı filmin görüntüləridir? Bu dünən artıq Azərbaycan televiziyası tərəfindən start verilən Şuşan, mən səni sevirəm artıq filmi, eyni adlı film. Filmin adı çox maraqlıdır. Çox maraqlıdır. Hamımızın qəlbindən, ürəyindən keçən bir sözdür. Üçün çox tanış mövzudur. Belə bir mövzu artıq bütün dünyada məşhurdur. New York, mən səni sevirəm. Paris, mən səni sevirəm. Hətta Bakı, mən səni sevirəm. Bir almanax formatında çəkildi, bir ərsəyə gəldi. Və mən də fikirləşdim, niyə məhz yox, Şuşa, mən səni sevirəm. Bəli. Və çox duyğusal bir filmdir. Qəlblərə toxunacaq bir film olacaq. Xronometraj nə qədərdir? Xronometraj hələ təyin olunmayıb. Mən montaj vaxtı əsas həll olunur o işlər. Bəli. Çalışacaq ki, tamaşaçıları yormasın, ancaq qəlblərə toxunsun. Artıq biz dünən kamera arxası görüntülərdə bizim hərbiçilərimizin göz yaşları axırdısa, əgər o çəkiliş vaxtı. Demək ki, nəsə eləyə bilmişik. Demək ki, o Şuşanın o aurası, hətta zəfər yolunda biz çəkilişlərə başladıq, yəni start oradan verildi. Yəni, biz necədir? Bir işə başlamamışsan öncəlik də qəlb, ürək, ürəklə yarışmaq vacibdir. Texnika mükəmməl ola bilər. Bu, inanın ki, hiss olunur. Bəlir, peşəkarcasına orada mükəmməl bir texnika ola bilər. Ancaq qəlb yoxdursa, o işdən bir nəticəsi olmayacaq. Siz belə bol təəssüratına gəlmişsiniz, bax burada. Evlatlar danışır, siz o təəssüratları bizimlə bölüşürsünüz. Biz buna tam əminik, tam arxayınlıq inanırıq və inanırıq ki, bu montaj prosesində də film tam bitəndən sonra da tamaşaçıların həm marağını, həm də rəğbətini qazanacaq. Bir nüansı qeyd edeyim ki, Azərbaycan televiziyası 44 günlük vətən müharibəsindən sonra ilk qələbə haqqında çəkilən filmlərə imza atdı. Onlardan biri Qaydış Işığı filmi oldu. Quruluş rejissoru Tahirə xanım Hüseynova. Biz ilk dəfə getdik Tərtərdə. O filmi ərsəyə gətirdik və bütün o filmi izləyən bütün azərbaycanlıların qəlbinə yol tapdı o filmlə. Hər dəfə o film gedəndən sonra insanların təəssüratları, yəqin ki, izləmişsiniz hər biriniz. Və Şuşa, mən səni sevirəm, sanki bunun remake-i olacaq. Davamı kimi gələcək. Əminəm ki, yəni, insanların qəlbinə yol tapa biləcəksə və bizim o sevgimizi, Şuşaya olan gənclərin sevgisini verə biləcəksə, mən xoşbəxt olaram.
İnanırıq ki, bu cür layihələr davamlı olacaq. Nəzərə alsaq ki, baxın, burada böyük bir gənc ordusu var. Bəli, hər biri öz işi ilə öndə olmaq istəyir, öz təsdiqini tapmaq istəyir. Yəni, digər layihələr, qarşıya qoyduğunuz məqsədlər var. İnşallah, inşallah. Təbii ki, gənclərimizlə biz çalışırıq. Artıq tamam başqa mövzular üzərində işləməyə çalışırıq. Çünki məndə həm montaj, həm operator. Biz aparıcıları da bura cəlb eləyirik. Redaktorları da. Elə Şuşa mən səni sevirəm layihəsi. Redaktorlardan da bizə bir yardım kimi oldu. Biz ekspromt vəziyyətində o ssenari yaradıldı. Biz bir müsabiqə elan vermişdik ki, Şuşaya getsək, orada hansı bir ideyanı həyata keçirir və bir anlıq bir toplu ssenarilər gəldi. Və həmin o ssenari mənim diqqətimi çəkdi, hansı ki, bu film hazır start verir. Biz müəyyən redaktorlar elədik həmin ssenarini və təbii ki, rəhbərliyə müraciət edirdik və o çox... Bəyəndəmiz ssenarini və çəkilişlərə start verdik. Bir də sən nəzərə alsaq ki, ilə yeni başlayıb, cəmi cümlətənin 2 ay yarımını geridə qoymuşuq. Məncə elə bu il çərçivəsində bir çox layihələr olar və daha sonra söylədiyiniz kimi Şuşa ili və daha maraqlı Azərbaycan tamaşasına, dünya tamaşasına mən belə deyərdim ki, maraq yaradan məqamlara. Çünki bu ansiq peşədə təhsil alırlar. Televiziyanın üstünü olan montaj. Operator, kompüter grafik dizaynı. Bunlar televiziyaya tam bərabər, tandem şəklində olan bir peşələrdir. Yəni, burada müəyyən bir axsama olsa, gələcəkdə mediyada, televiziyada da müəyyən problemlər yaradır. Əlbəttə. Təşəkkür edirik. Çalışıram ki, mən akademiyada bunları bir toplu şəkildə ərsəyə getirə bir iş görək. Uğurlar arzu edirik sizə. Təşəkkür edirəm, əsəmkarlarım. Və qarşıdan gələn Novruz bayramı nəsbətlə hər birimizi təbrik edirəm. Sizə uğurlar və yeni-yeni yaradıcılıq. Çox sağ olun. Təşəkkür edirik. Bu səhər gəldi studiyamıza. Bu bol informasiyanı verdiniz. Kinonu da baxarıq, izləyərik. İnşallah. Uğurlar arzu edirik indidən sizə.